Dünyanın bəzi ölkələrində üçdə printerlər qida sənayesindən tutmuş, oyuncaq istehsalına kimi ən müxtəlif sahələrdə istifadə olunur. Azərbaycanda isə belə cihazların sayı barmaqla sayılacaq qədər azdır. Belə bir qurğulardan biri isə Qafqaz Universitetinin mühəndislik laboratoriyasında yerləşir. Amerika Birleşmiş Ştatları istehsal olan aparat 3 ölçülü modellerin hazırlanması için nəzərdə tutulub. Müxtəlif qurğular ve onların detallarını çap edə bilən printer kiçik avtomobil modelini 7 saata ərsəyə gətirə bilir. Belə modellerden əsasən dizayn işlerinde əvvəlcədən təsəvvür yaratmaq için istifadə olunur. Biz modeli hazırladığımız zaman burada bir qat toz ve bir qat da yapıştırıcıdan istifadə olunur. Ve bunun da ölçüsü, her qatın ölçüsü təxminən 0,8 mm ve bunu daha da küçültmek mümkündür. Bu da o demektir ki, daha dəqiq ölçüde figur elde etmek mümkündür. Printer ham maddə olarak kompozit oluntulardan ve yapıştırıcıdan istifadə edir. Eğer çap olunacak 3D model renkli olacaqsa, kartriş vasitəsilə yapıştırıcıya renk katılarak material boyanır.